Hər vaxtınız xeyir, dəyərli izləyicilərimiz. Bu gün sizə 3 otaq düzəlmə bir mənzil çəkib təqdim edirəm. Bu bizim qonaq otağımızdır. Evimiz tam təmirli. Bir dənə qalıb qapıların qoyulması. Hazır qapılar da buradadır. İndi bu sabah qapılar da qoyurlar. Kombi sistemi çəkilib, qaz, su, işıq daimi. Burada eyvanıdır. Yerləşim yeri Xırdalan şəhərində, el arasında 2-ci Milyoner məhəlləsi deyilən ərazidədir. 6 mərtəbəli yaşayışlı binanın ikinci mərtəbəsidir. Mənzillərin çoxsu satılıb burada. Bütün metlaq hissələri istipoldan ibarətdir. Burada mətbəx. Belə bir mətbəx mənzilimizin giriş qapısıdır. 52,5 kvadratdır. Qiymət 85 min manatdır. Tam təmirlə qeyd etdiyim kimi təhvil verilir. Bu da ki, üçüncü otaqdır. Yataq otağı. Qaz, su, işıq daimidir. Bina liftli binadır. Hazır kupçalı. Kim alsa Allah xeyir versin.